Bu günümüzün dersini Allah'ın adıyla başlayırıq. Birinci, bu dünyada hal-hazırdakı vəziyyətə görə mən də öz təəssüfümü bildirirəm. Ölkə başçısına, cənab prezidentə və bu xalqa minnətdarlığımı bildirirəm ki, tez müəyyən tədbirləri görməklə bu xəstəliyin Azərbaycanda yayılmasının qarşısı alınıb və demək olar ki, Azərbaycan ilk ölkələrdəndir ki, bu xəstəlikdən az ziyanla çıxacaq. Bu günümüzün dərsi subyektiyyatları ixtisası üzrə biometriya kursudur. Biometriya nə olma? Biometri, biz çox vaxt tələbələrimizə də deyirik, burada da daha təkrar edirəm ki, çalışın terminləri ingilis dilində də öyrənin, çünki internetdə axtaranda siz bu müəyyən terminlərlə axtarmalısınız. Biometriya yazanda Azərbaycanda əl izindən, göz izindən başqa bir metriya tapmayacaqsınız internetdə. Ancaq ingilis dilində yazanda xeyli material gələcək ki, eləyə biləcəksiniz, oradan istifadə edəcəksiniz. Human and animal biometri, insan və heyvan biometriyası. Planımız heyvanlar aləmində cəmiyyət biometriyasıdır. Heyvan biometriyası, insan biometriyası, insan və heyvanın molekulyar biometriyası. İnsan və heyvanda biometrik biometriyada, insan və heyvan biometriyasında statistikaların statistik hesablamalar, belə deyək ki, ədədlərlə hesablamalar. Ədəbiyyat siyahımız Santosh Kumar'ın Animal Biometric kitabıdır. 2017-ci ildə nəşr olunub. Anil ilə Introduction to Biometric 2011-ci ildə. Robert Shackle'in Biometric Principle of Practic Biometria ya Practic Statistik in Biological Research 2012-ci ildə nəşr olunan materiallardır. Başlıq dərsimizi bu mövzu ilə heyvan və insan biometriyası. Heyvan və insan biometriyası deyəndə bir məsələ nəzərdə alınır ki, insanlarda barmaq izi deyirik, göz izi deyirik, bəs heyvanda nə? Bunun ilk hissəsi biraz bizim bu günümüzə görə, elmin inkişafı ilə bu günümüzə görə gülməli gəlir. Biz deyirik cəmiyyət biometriyası. Misal üçün, bugün kiməsə görsə də sən deyirsən, bu pişikdir, bu itdir, bu quşdir, bu adamdır, buna gülməyi tutar. Niyə? Buraları biz uşaqlıqdan görə-görə bu vəziyyətə gəlib çatmışıq. Amma cəmiyyət biometriyası göstərir ki, insan digər heyvanlardan necə fərqlənir və ya it, pişik, o birisilərdən necə fərqlənir. Siniflərin təşkilində bu hesablamalar əsasında bu cəmiyyət biometriyası formalaşıb. İkinci hissə fərdi biometriyadır. Fərdi biometriyada morfolojiya və xarakterikdir. Bir insanın, bir canlının, bir heyvanın özünün quruluşu və məhsulunun forması. Yəni, ola bilər bir insanın quruluşu bizə mühüm olmaya, insan deyilə heyvanın quruluşu mühüm olmaya, ancaq onun məhsulunun keyfiyyəti, digər dəyərləri bizə çox əhəmiyyətli və önəmli olacaq ki, onu da izah edəcək. Heyvanlar aləmində cəmiyyət biometriyası nədir? Biz deyəndə dediğim kimi, əgər biz deyirik, bu heyvan bu xarakterləri daşır, fiziyolojiyası budur, morfolojiyası budur, o bizə göstərir ki, canlı quruluşuna əsasən nədir? Bu, yenə də deyirəm bir gülməli, çünki biz bunu əvvəldən bilirik nədir. Əgər biz gözümüzü yumaq və canlı aləmini görməmiş hesablayaq, bizə desələr ki, bir mövcud var, başı var, iki əli var, iki ayağı var, biz bunda fikirləşəcək ki, bu nə ola bilər? İnsanda ola bilər, meymunda ola bilər və digərləri də. İkincisi, təyin olunmuş xarakterlər əsasında bunlar qruplaşır. Bu qruplarda sinif balaca-balaca, xırda-xırda siniflərə bölünə-bölünə gedir. Misal üçün yenə deyirəm, deyirik it. İtlər özləri neçə növ olur. Onlar da balaca, xırda siniflərə gəlib bölünə-bölünə gedir. Heyvanlarda cəmiyyət biometriyası onları qruplaşdırır və əlbəttə ki, insan bu cəmiyyətin bir hissəsi olur. Gördüyünüz şəkildə də heyvanlar qruplaşıb və burada gətirib bu qrupanı ayırıb və insan da bunun daxilindədir. Niyə bunun daxilindədir? Tüm morfoloji quruluşu buna əsas verir. Tüm bunun xarakteri buna əsas verir ki, o qrupanın içində olsun. Düzdür, insan oradan fərqlidir. Amma getdikcə bu xırdalaşa-xırdalaşa gedə bilər. Yetişik ikinci hissiyə, fərdi biometriya. Fərdi biometriya morfolojiya və xarakterdən asılıdır. İkincisi məhsuldir. Harda morfolojiyadan söhbət ediruq, harda məhsuldan danışırıq.
Əgər biz deyək ki, insanın məhsulu, insanın məhsulu, insanın da məhsulu var. Amma bu günümüzdə biz insanın məhsuluna fikir eləmirik. Çünki insanın məhsulu mühitdən asılıdır. Və ya heyvanın quruluşu deyək, heyvanın quruluşu da bugün bizə önəmli olmur. Nə mənada önəmli olmur? Bizə önəmli deyil ki, inək nə formadadır, nə şəkildədir, sifatı necədir, gözü necədir, barmağı necədir, dırnağı necədir. Bizə onun əti və məhsulu önəmlidir. Və ona tay qoyunun, ona tay toyğun və digər canlıların. Ona görə biz heyvanlardan söhbət eləyəndə biometriyada düzdür oraları morfolojiyası, fiziyolojiyası, quruluşları o ixtisasda önəmli olur. Amma əsas aqrar sahəsində heyvanın və heyvandarlığın məhsuldarlığıdır ki, bu insanın qidasından nə qədər səmərə verir. İkinci, qayıdırıq insana, insanda da bu məhsuldarlıq önəmli deyil. Məhsuldarlıq önəmli deyil, bu mənada deyil ki, insanın məhsulu yoxdur, ya məhsulu yoxdur. İnsanın məhsulu zəkasıdır, fikridir, hətta işi deyil. Hətta insanın işi məhsul kimin deyil. Biolojiyada. Niyə? Çünki insan var, zamanla işləyib, insan var elə mühitdə olub ki, bu işləməyib və işləyə bilmir. Ya fiziyolojiyada zəifdir, ağır iş görənmir. Amma otduğu yerdə çoxlu alimlər görmüşük dünyada, Hawkingsdir və sairləri, görürük bura otduğu yerdə məhsul verirlər. O məhsulları fikirləridir, oranın beynində olan materialdir. O material, zəka, fikir insanın məhsuldur. Buna baxanda bir termin gəlir qabağa, IQ. IQ-un ölçülməsi, ya ağlın işləmə qabiliyyət dərəcəsi ölçülməsi müxtəlif metodlarla həyata keçir. Hər alim özünə görə bunu ölçür. Hər metodika özünə görə ölçür. Ona görə də biz insanın, insan olduğu yerdə bunun zəkasına fikirləmirik. Niyə? Buna baxaq ki, bu insan ola bilər bir qıraq yerdə qalıb, və bu öz fikrin həyata keçidənmir. Bu günümüzə kimi. Bu gün çox adam evdə qalıb, çox adam deyəndə hamı evdə qalıb. Buranın beynində olanlar beynində qalır. Halbuki tələbəmizdir, müəllimimizdir, universitetdə olanda öz beyninin məhsulun hansı bir formada ortaya çıxartmağa çalışır. Ona görə biz insanda bu məhsuldarlığı yox, morfolojiyanı nəzərdə alırıq. Dediğimiz kimi heyvan biometriyası iki məsələni bizə verir. Biri fərdi xarakteristikası heyvanın aqrarda böyük bir əhəmiyyəti yoxdur. Əhəmiyyəti var, amma çox böyükdən niyə ki, bizə məhsulu əsasdır. İkinci məhsuldarın məhsul keyfiyyəti biometrik xarakteri. Burada iki məsələ var. Məhsulun miqdarı və məhsulun keyfiyyəti ki, ölçmələrdə buna çatacaq. Bu, dediğim əsasda məhsulun kəmiyyəti əsasdır və məhsulun keyfiyyəti. Bu nə deməkdir? Ola bilər bir zaman, məsəl üçün heyvandarlıqda, deyirdi ki, heyvana buraxmışıq sahədə, bu dəng yiyir, heyvan böyür, quşdur, böyür. Deyirlər ki, bu günlərin bu heyvan fermada bağlı, qapalı şəraitdə 40 gündə bu məhsula çevrilir. Çox adam deyir, ay, buna iğnə vırırlar, filan elirlər, filan elirlər, filan elirlər. Bunun bir elmi məntiqi var. Əlbəttə elmi məntiqləri çoxdur. Bircə elmi məntiqi budur ki, lizin amin turşusu əzülə kütləsini artırır. İnsan və heyvanların orqanizmasında lizin amin turşusu istehsal olmur. Bunu bitkilərdən götürür. Halbuki heyvan bu lizin amin turşusunu bitkidən götürməlidir ki, əzülə kütləsini çoxalda. Və heyvan gərək gündə, misal üçün, 10 kilo buğda, arpa və digər bitki mənşəli məhsulları yiyə ki, bu formaya gələ, bir müəyyən həddə çata, bir müəyyən çəkiyə çata ki, bazara gələ. Bu günlərin fermalarda neynirlər? Bunun qidasına əlavə lizin qatırlar. Əlavə lizin səbəb olur, az qidadan çox yararlana. Bunu idmançılarda da görürük. O idmançılarca protein istifadə edirlər. Həmin lizin onun da tərkibində var. Necə olur əzülə birdən artır? Onun içində olan lizindir ki, onu artırır. Ona görə biz məhsulun keyfiyyətindən əlavə məhsulun kəmiyyət dəyəri də varımızdır. Bu məhsulun keyfiyyət və kəmiyyəti zamanla ölçülür. O zamanla ölçülmə, yenə də deyirəm, ölçülmə məsələlərin indi mövzunun axırında bu izah olunacaqdır. Ki, necə ölçüləcək? Və amma insan biometriyası.
İnsan biometriyası da həmin o iki qaydadan cəmiyyət və fərdi olmadan istisna eləmir. Hətta insan insanların içində də cəmiyyət biometriyasında məruz qalır. Bunu məruz qoyan dəri pigmentləridir, bədən quruluşudur, ondan sonra qan qrupasıdır və s. Niyə bir nəfərə aid deyil? Buna niyə cəmiyyət deyirik? Qan qrupası bir nəfərə aid deyil. Milyonlar nəfər AB ola bilər, O ola bilər, B ola bilər. Ya sadə dildə 1, 2, 3, 4 ola bilər. Yəni bir nəfərə məxsus deyil. Amma fərdi də. Hər fərd özünə görə xarakterləri var. Məsələn, barmaq izi. Heç dünyada heç iki insan olmaz ki, barmaq izi eyni olsun. Termografa. Səhərdən axşama bədənin qızışması və soğuması iki insanda eyni ola bilməz. Göz, sifat quruluşu, əl quruluşu, yeriş tərzi. Köhnələrdə insanlar var, yaşlanıblar, indi də hal-hazırda bunu görə bilirik. Gözləri zəifləyib, uzaqdan insanı seçənmir, amma uzaqdan onun gəlməsindən deyil, yerişindən filan kəsi oxşur. Bu həmin o yeriş tərzidir, o fərdin biometrik xasiyyətidir ki, o əksi tapıb dictimada. Və onun DNT-si. DNA-yı və ya belə deyək gen bazası. Birinci gedirik cəmiyyətə. Cəmiyyətdə bədən quruluşu. Qan qrupası bu dediyimizdən bədən qrupası nədən ibarətdir? Maraqlı bir məsələ deyim. Kainatda yaranış bir dənə golden ratio adında bir nisbətdən ibarətdir. Əgər bu nisbət pozula anormallıqlar baş verir. Bu insanda da var. Ya qızıl nisbət deyilir. İkisində də internetdə müəyyən qədər məlumatlar var. Kimsə istəsə əlavə məlumat ala bilər. Fəqət bir qısa formada mən insanda izah üçün bunu misal gətirmişəm ki, baxasız və bu baxışdan nəyi əldə edirik. Bu golden ratio ya qızıl nisbət 1:1618-dir. Yəni 1:0.618. Bir insanda biz normal insandan danışırıq. Yəni sağlam, normal insandan. Yerdən belin bu sümüyünə qədər, əgər 1 metr olsa, beldən başın yuxarısına qədər 618 santimetr olmalıdır. Bu təbii formadır. Əlbəttə ki, biri idman edir, bu nisbət dəyişilir. Amma əgər bu nisbət çox dəyişilə, yəni 618 ola 418, bu qayda pozuntusudur, bu insanda xəstəlikdir. Tamamilə xəstəliyi görsədir. Həmin əksin tapır ayrı yerdə. Beldən çiyinə qədər və çiyindən başa qədər. Dişin ucundan burnun altına qədər və aşağı dişdən çənənin altına qədər. Və ya bu anan B görsədir. Başdan qaşın üstünə qədər və qaşın üstündən çənənin altına qədər. Həmin nisbət 1:618-dən gedir. Bu təbiətdə tamamilə müəyyən olunmuş bir qanundur. Bu alimlər bunu kəşf eləyiblər, deyiblər və bu dəqiqədə sübut olur. Gəlirik üzdən sonra ələ, həmin nisbət əldə də var və həmin nisbət qol hissədə, yəni sizin biləyizə qədər əgər A olsa, biləkdən də dirsəyə qədər B-dir. Yəni əgər bura 618 olsa, bu da 1-dir. O nisbətdir. Bizim 1 metr söhbətimizdə 1:618-ə 0.618-ə nisbətimizdir. Halbuki ki, bu cəmiyyətdə nəyi göstərir? Yenə də deyirəm, gözümüzü yumuruq, təsəvvür edirik ki, bir baş var, iki əl, iki ayaq. Bu meymun da ola bilər. Meymunda bu nisbət belə deyil. Şampanzədə bir ayrı nisbətdir. Bu ədəd var. Amma orada da yerdən belinə qədər deyil. Meymunda yerdən dizinə qədər ola bilər. Və s. Yəni, hər canlının özünə görə bu hesablaması ortaya çıxır. İkinci məsələ qan qruplarıdır. Biz qan qruplarının ümumiyyətdə 1, 2, 3, 4 ilə tanırıq. Deyirik, birinci qrup, ikinci qrup, 3 və 4-cü qrup. Amma belə deyim, biolojiya söhbətində də 1, 2, 3, 4 biz deməməliyik. Biz A, B, A, B və O deməliyik. Bu A, B, A, B və O bir fenotipə malikdir. Bir genotipə. Əgər A-dırsa, A özü iki növdür. A, A və A, O. Əgər B-dirsə, B, B və B, O.
Bu bir sadə misaldır. Mən indi bunu bir izah eləyəcəm. Biz tutaq ki, iki nəfərin, məsələn, biometriya deyəndə deyirlər, harda lazımdır? Biri, uşaq anadan olub, istəyirlər müəyyənləşdirirlər ki, bu həqiqətən, misal, xəstəxanada səhv düşüb, istəyirlər görürlər, bu hansı atanın, hansı ananın övladıdır. Bu bir primitiv misaldır. Bu misalından da belə başa gəlir. Biz fərz eləyək, bir dənə qan qrupası, misal üçün ata. A, ana da, məsəl A, B. Bu A özü iki növ ola bilər. A, ana, A, U. Fərz eləyək, bunun fenotipi də A, A'dır. Bu birisinin fenotipi A, B'dir. Buranın nəticəsində bunun fenotipindən belə yazırıq. A, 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 B. Aşağıya gəlir o beləsi. Bununla bu. A, A ola bilər. Bununla bu. A, A ola bilər. Və bununla bu A, B ola bilər. Bununla da bu yenə A, B ola bilər. Bu valideynin övladlarında o qrupası görsənməyəcək. Yəni bu valideyndə hesablayanda görürük ki, 50% uşaqlar, yəni 50% A, A'dir. 50% də A, B'dir. Bir digər misala gedim. Bu qrupanı dəyişək. Deyək, məsəl üçün, ata yenə A'dir. Ana da məsəl üçün B'dir. Ya A, B'dir. Amma digər fenotipinə. Bu A, O'dir. Bu da A'dir. Siz bu qrupaya baxsınız. A'da A, o da var genotipdə. Bu da üzə çıxanda A, D. Və burada da A, B. Yenə həmin nisbətinə gəlir. Olur A, A. A, O. A, O. Buradan sonra A, B və B, U. A ilə A fenotipdə A qan qrupasıdır. Bəs A. 50% A, B 25% və B 25% bunu mürəkkəbləşdirən budur ki RH da gələ bunun üstünə ki bu bəhsdən xaricdir yəni mən istəmirəm qan qrupası əll eləyəm RH da gələndə RH-ın da simptom genotipli beləsi deyək biri ağırdır Biri də balaca ağırdır. Bu da müsbətdir. Bu da müsbətdir. Amma iki dənə balaca ağır olan da mənfidir. Bunun da hesablaması ilə geçsək, görəcəksiniz ki, bu qan qrupalarında nə qədər fərq ola bilir. Növbəti məsələmiz insanın digər canlılardan ayırması onun genetikasıdır. Yəni, kromozom sayısı. İnsan 23 cüt kromozoma malikdir. Burada 23 cüt görünür. Çaş dərs otağında olaydı, tələbələrimiz də yanımızda olaydı. Həqiqətən bugün mən universitetə girəndə darıxdırıcı oldu mənə. Çünki mən sual verəndə, tələbə cavab verəndə ləzzət edir. İnsan görür ki, kimsə bilir, kimsə bilmir. Burada 23 cüt deyil, burada mən qəsdənən bir dənə əlavə qoymuşam. 23 cütdən sonra bir dənə digrek var. Bunun biri olmalıdır. İkisi olmamalıdır. Əgər 23 cüt olsa, bu insandır. Əgər 24 cüt olsa, bu digər heyvan, digər canlıdır. İndi baxaq bu genetikada xromozomun sayısının əhəmiyyətinə. Bir xromozom çox olur, sindrom Down. Bir xromozom az olur, Turner. Bir xromozom ikisi də Y-Y olur. Ayrı bir problem. Krasinkover baş verir. Ayrı bu genetik məbəsdir. Onda nə baş verir? Biz baxırıq, Allah heç kəsə göstərməsin, heç ailəyə xəstə övlad göstərməsin.
xəstəliyi ailələrdən uzaq eləsin. Görürsən, uşaqda gen xəstəliyi var. Yolda gedirsən, görürsən. Məhz bu danıları da biləndə daha beyində işlir. Görürsən, xəstə uşaq var. Baxsan, görürsən, barmaq qıssadır. Gözlər, o istilahda deyirik Monqollara tay çəkilidir, dartılıbdır və balacadır. Sifat standartdan çıxıb. Bu standart nədir? Həmin bayaq dediğim 1.618-dir. Barmaq gərək A ile B ola, ikisi de A boydadır. İkisi de B boydadır. Yəni, birin birə də nisbət. O nisbət pozulmaq görsədir ki, bu normal insanlara ait deyil. Bunu biz insan görürük. Niyə üçün insan övladıdır? Amma biolojik tərəfdən, bu təbii insanların bir xromozomu çoxdur, bir xromozomu azdır və ya digər problemləri. Qaydırıq insanın fərdi biometriyasına. Buradan cəmiyyəti dedik, gedirik fərdi biometriya. Fərdi biometriyada ən sadəsi barmaq izidir. Heç iki insanın barmaq izləri üst-üstə düşənməz, hətta əgər burar ekiz olala. Ekiz uşaqlarda da burar fərqlidir. Bu da böyük Allahın möcüzələrindən biridir. Möcüzədir ki, iki nəfər insanın barmaq izi fərqlidir, göz izi fərqlidir. Barmaq izi deyəndə bizi gətirir nəyi göstərir? O barmağın üstündəki xəttləri. Barmağın üstündəki xəttlərin mənası var. Bu şəkillərə baxın. Mən niyə yenə də deyirəm, buranın hamısını ingilis dilində qoymuşam ki, o terminləri götürəsiniz, onu tərcümə eləməsi heç problem deyildi. Üç yoldur, mərkəzdir, boşdur, gəbdir və s. Amma bu dilinlə öyrənilir dünyada. Biz də lazımdır bunu öyrənək. Baxın, parmaq izində bir dənə mərkəz var. Kor, həstə, nüvə, mərkəz. Mərkəzdən sonra gəlirik, elə yerlərdə var boşluqdur, lupa. Yəni, xət bir-birin bağlayıb lupa əmələ gəlib. Digər yerdə triadus, yəni nə? Üç yol. Baxsız görürsünüz, burada üç yol əmələ gəlib. Və bəzi yerdə də düz xət və bəzi yerdə də tam dolu bir hissədir. Yəni, lupanın içi də doludur. Bu millimetrovka kağızda bizim bu dərsimizdə uşaqlar gərardır ki, barmaq izlərin götürsünlər, seri kopiya eləsin də millimetrovka kağızında gətsin və hesablasınlar. İndi burada hesablayırıq, inşallah ki, daha bir böyük kütləyə xeyirli olar. Bu millimetrovka kağıza gedəndə belə bir məsələ alınır. Və kompüter bunu belə görmür. Bunu çevirməlidir ədədə. Bu ədədə çevriləndə nə baş verir? Ədədə çevriləndə bunu belə görür. Misal üçün deyirəm. Mərkəzdən belə başlayır, gəlir, üç yol olur. Bu barmaq izin fərz eləyək. Beləsi gedib, bəzi yerdə bir cür, bəzi yerdə belə və s. Baxın, kompüter bunu belə hesablır. Deyir ki, bu hissədə belədir. Orada özünün hesablamalarında deyib bu 001-dir. Bu hissədə bu bucaqdır. Yenə 001. Bu hissə düz xətdir. Misal, kompetent danlılarında deyib düz xət 301-dir. Ya 2-0, ya 011-dir. Belə deyək. Bu tərəfədir. O 3 dənə 1-dir. Yəni o istiqamətlərə əsasən belə bir ədəd çıxıb. Əlbəttə ki, bu 3 rəqəm deyil, bir böyük rəqəmdir. Niyə? Bunun hər tərəfli istiqaməti var. Və buranı düzəndə bir-birinin ardıcılığı ilə düzəndə, əgər biz bu sıfırları gəp fərz eləyək, belə bir xəttlər görəcək birləri. Həmin iştirib koddur ki, marketlərdə işlir. İştirib koddur. Ancaq bu kodla, o kodun fərqi var. Bu kod yaranmış insanın barmağındakı izlərdir. Bu kod kompüter proqramının hesablama izləridir, beləsi deyək. Hər halda bu, buna çevrilir. İndi bir məsələ, sifat. Bundan başqa gedim növbətiyə, o da deyim, ondan sonra qayıdacağım. Gözün quruluşu.
karakterik kuruluşlardan insanda biri de gözüncüdür. Heç iki insan olabilmez ki gözleri eyni ola. Neye eyni olabilmez? Göz bebeğinle bunun mesafesi. Opşu mesafe. Hatta bu arada əzülələr ki, üç bucaq forma veribdir o gözəki yumuru olub, onun figurası. Hətta o bucaqlar. Bucaqdan sonra bu içəridə, belə deyək, linza. Göz yumuru. Hamısının hesablamaları var. Bu hesablamanı aparat əgər düz normal götürürsə, o dəqiqə gedir danlı bazıya. Aparat bunu götürmür, tanısın ki kimdir. Bu bazada var. Aparat bunu götürür, çevirir ədədə, gedir o ədədindən bazadan axtarır, gətirir, tutuşdurur. Deyir bu əlidir, ya bu digər fərdidir. Bunu tutuşdurur. İndi maraqlı bir məqam. Çox yerdə bu aparatları qoyul işləmir. Qoyublar, deyirlər giriş-çıxışa idarə etməyə köməklik eləsin və bu işləmir. İki məsələsi var. Bir, danlı baza düz deyil. Danlı bazanı düz eləməsi elə bir çətin işdir, hamısın verilir. İkinci məsələsi, onu mütəxəssis quraşdırmayıb. Niyə? Aparat, əgər aparat istəyir şəkili götürə və incəliyi götürə, telefonunla da şəkil çəkəndə, işıq düşəndə o şəkili normal çəkmir. Aparat üstdən aşağı olmalıdır. Bunu aşağıdan qoyublar. Aşağıdan mən dururam, məni tanısın, işıq düşür ora, qoymur. Və ya aparatı düz qoyublar, mənim arxamda bir dənə də projektor qoyublar, düz vurur aparatın üstünə. Ona görə tanınmır. Bu cihazlar məhbəsində bunu tam izah eləyəcək biometrik cihazlar necə işləyir. Bizim bundan sonra gedirik, bu məsələ bitir, fərdidə yenə də deyirəm, qaşdır, gözdür, qulağın formasıdır və digər. Buraları istəsəm bir-bir izah eləyəm, vaxt çatmayacaqdır. Ona görə gedirəm heyvan və insanlarda molekulyar biometriya. Molekulyar biometriya insanlarda və ya heyvanlarda iki hissədən təşkil tapır. Biri immunoloji əsaslıdır, yəni immen olan molekullar, yəni proteinlər və s. maddələr ki, immunitetə bağlıdır. Antitellər, antigenlər, ondan sonra belə deyək, reseptorlar və antireseptorlar burara bağlıdır. Biri də gen əsaslıdır. İndiyənə qədər özümüzdən soruşmuşuq ki, niyə filan virus deyəndə, deyirux, misal üçün, xiyarda virus xəstəliyi var, pomidorda virus xəstəliyi var. Niyə bu virus xəstəliyi məni yoluxdurmur? Ya deyirux, quş qripi. Quş qripi insanı yoluxdurur, quşu da yoluxdurur, amma ki, pişiniyə yoluxdurmur. Bu bir sual. Cavabı nədir? Hər patogenin, virusun, bakteriyanın və s. üstündə reseptorlar var, yəni haçarlar var. Və hər hüceyrənin özündə də o haçara düşən qıfıl var. Bura reseptordur, o bunu tanımasa, bu hüceyriyə daxil ola bilməz. İstəyir illərlə o virusu töh canlının üzərinə, o daxil olanmırsa bunu yoluxduranmayacaq. Niyə? Çün haçarı yoxdur, sadə dildə, loru dildə. Əgər bu bunu tanıdı, bunu allatdı. Özündəki açarı saldı, elə bir uğrudur, gəldi açarı saldı, qıfıla açdı. Qıfıla açanda özün birləşdirir, gedir hüceyrənin daxilinə və hüceyrənin daxilinə gedəndən sonra başlayır bu virus özün çoxaltmağa. Deyirik, virus canlı deyib, belə gedir. Bu bakteriya deyil ki, biz istəyək antibiotikdən istifadə edək, virus deyil. Hüceyrə vasitəsilə çoxalır, özü çoxalmır. Bu bir dənə immunoloji əsaslı bir misaldır. İmmunoloji əsaslı nə? Bu reseptor kimdə var? Hansı canlıda nəyə qarşı immunlik var? Nəyə qarşı davamlılıq var? Biz immunliklə davamlılığın fərqində bəzi vaxtlar o xarakter, sözlərə görə çalışıb. Biz davamlılığı biolojiyada deyirik, davamlılıq mühit amillərinə görədir. İmmunlik xəstəlik verənlərə görədir. Biolojiya elmində bakteriya ilə yoluxmaya davamlılıq deyilmir. Bakteriyaya deyirik imendir, xəstəliyə, virusa imendir. Amma havanın soyuqluğuna, quraqlığına, nəyinə, burada devamlılıq deyilir. Bu iki dənə söz qarışıq düşəndə tamamilə məsələ dəyişilə bilir. Hər halda bu bir dənə imen əsaslı biometrik məsələdir.
Baxırıq canlıya, deyirik neçə nəfər bu qrupadan, bu cəmiyyətdən filan xəstəliyə davamlıdır. Və ya bu virus hansı canlıları yoluxdura bilər? O canlının biometrik xasiyyətinin səbəbindədir ki, bu yoluxsun və ya yoluxmasın. Amma ikincisi gen əsaslıdır. Gen əsaslı yenə özü iki bölməyə bölünür. Birinci, gen təsdiqləməsi. İkinci, gen davamlılığı və immunolojiyası. Bu gen davamlılığı o birisi immunolojiyə ilə tamamilə fərqlidir. Yəni belə deyim, nəsildən nəsilə gedən immunitetdir. O birisi mühitdən də ala bilir, qazana bilir. Amma bu nəsildən nəsilə gedəndir. Gen təsdiqləməsi nədir? Olur, misal üçün bitkilərdə. Deyirlər, bu ağaç incir ağacıdır, bu da. Bu fındıq ağacıdır, bu da fındıq ağacıdır. Ya bu da şamdır, bu birisi də şamdır. Baxırıq, deyirik şamdır. Amma gəlib bunu incələyəndə görürsən ki, ikisinin mənşəsi və növləri və cinsləri tamamilə fərqlidir. Mühitə uyğunlaşıbla bir-birinə oxşurlar. Amma biri xəstəliyə məruz qalır, biri qalmır. Niyə? Çünki orada gen bazasında fərqlidirlər. O gen bazası nədir? Növbəti slaydımızda onu deyəcəm. Əgər biz bir canlının gen xəritəsini aşkarlayaq ümumiyyətdə, belə bir şey alacaq. Bura nədir? Sitozindir, guvanindir, adenindir, timindir. Oranın sayıları var. Yəni, əgər DNT belədir da, DNT-nin quruluşunda iki dənə şey var. Sitozin, guvanin, adenin, timin, guvanin olsa sitozin, və sayırsız timindəki adenin. Bu neçə dənədir? Gedir. 3 də kodlaşır həmin turşulara görə. Buranın sayısı göstərir ki, bunun ölçüsü nə qədərdir? Bu ölçü insanlarda fərqlidir. Xromozom sayısı eyni də olsa, bu ölçü fərqlidir. Nədən asılıdır? Millətlərdən asılıdır. Nədən asılıdır? Mühitdən asılıdır. Kökdən asılıdır. Hardan gəlib? Bu insan hansı xalqa bağlıdır? Azərbaycanlıdır və ya Monqoldur və ya Avropa xalqından da Afrikandır və s. Bu sayılar base pair ilə görsənir. 40 kilo base pair, yəni 40 min nukleotid var. 40 min nukleotid bir hissədə və digərində və digərində. Bu nə deməkdir? Əgər biz bilək ki, hansı gen xəstəliyə səbəb olur və ya xəstəliyə səbəb olmur. Hansı gen immuniteti qaldırır? Onun ölçüsünü də olaq, sadə bir PCR aparatından o ölçüdə geni aşarlayıb deyə bilirik ki, hansı o vardır və ya yoxdur. Yəni biz genin özün aşarlamırıq. Birinci çəkisini aşarlayırıq, yəni sayısın. Buna baxaraq nəyə rast gəlirik? Buna insanda İki növ işlənir. Təqribən bir 10 il bundan əvvəl, bəlkə də biraz çox az, tarixini demək olmur, dəqiq deyəmərəm. Alimlər bunun üzərində çalışdılar ki, biz gəlib peyvənd istihsalına xəstəliyi zəiflədib yoluxdurmayaq. Biz zəif virusu yoluxdururdu və insan ona immunitet qazanırdı, peyvənd olurdu. Deyilə birbaşa geni virus kimi yoluxdurur, gətirək, daxil eləyək hüceyriyə və otursun bu bazada və insanın öz orqanizmi hansısa proteini sintez eləsin və o zamuqları blokrofik eləsin, immuniteti qaldırsın. Ki bunun da adı oldu DNA vaksin, yəni gen vaksini, DNT vaksini. Bu tədqiqatın nəticəsində müəyyən oldu ki, çox xalqlarda bu cavab vermir və ya əksi cavab verir. Ona görə onun yanında ki, çox müsbət nəticələri əldə edəcəkdilər, bioterror da başladı, mənfi nəticəyə getdi. Ki, hər xalqın özünə görə xəstəlik yaratmaq olsun. Biz müasir dövrdə görürük, Afrikadan ziqa yaranır gəlir, Avropadan ayrı bir xəstəlik, o tərəfdən bir ayrı xəstəlik. Yəni, buranın hamısı qayıdır o gen bazasına. Bu insanla heyvanda... Amma biz də vaksin, DNA vaksininin
digər məsələlərinə getmirik. Biz onun heyvanın devamlılığı və məhsuldarlığın yenə nəzərdə alırıq. Qayıdırıq insan və heyvan biometriyasında statistik hesablamalara, kəmmi və keyfidir. Bayaq dediğimiz söhbət, bayaqdan bu məsələləri deyə-deyə gəldik, çataq hesablamaya. Bu günlərim hesablama deyəndə və ya ölçmə deyəndə tamamilə insanların fikri çox mükəmməl, ağır və qiymətli, demək olar çox-çox qiymətli cihazlara gedir. Fikir gedir ona ki, bizdə bu cihaz yoxdur, biz bunu ölçəmərik. Bizdə bu cihazımız yoxdur, biz bu işi görəmərik. Amma sual, bu cihazlar müasir dövrüncüdür. Bəlkə köhnələrdə bunu necə ölçüblər? Bu, bayaqçı insanın məhsuldarlığıdır. O bayaq dedik ki, insanın məhsulu nədir, zəkası, fikri. Məhsuldarlıqdır. Bu insanın, biz öyrənməliyik, öz məhsuldarlığımızı artıraq. Cihazı versələ, knopkağı vırıb ölçməyə hamı ölçər. Amma əsas budur ki, bu kəmi və keyfiyyəti necə ölçürük? Misallarla, deyirik, bu günlərim Allah cənab prezidentin canını sağ eləsin. Nazirimiz İbrahim müəllimin, Allah səlamətçilik versin. Bugün universitetimiz tamamilə cihazlarının demək olar ki, zənginləşibdir. Mən buna fəxr edirəm ki, deyə bilirəm, mən agronom deyiləm, agronom yetişdirə də bilmərəm, çünki ixtisasım deyil. Amma bir biolog kimin buna deyə bilirəm ki, mənim dəstə otduğum tələbə çıxanda üzə mən bilirəm ki, o hansısa cihazçı dəstə mən demişəm doğruluğundan işlədib və analizin nəticəsini stol üstünə qoya biləcək. Niyə? Bu hesablamaların əsas qaydasıdır. Əsas qaydasını bilmək səbəb olacaq ki, bu dəqiqliqla necə həyata keçirsin, tələbə necə bunu ölçsün. Kəmi və keyfiyyət. Kəmiyyət deyəndə çəkidir, kütlədir, qatılıqdır, miqdardır, çoxu gedir çəki əsasında ölçülərə. Nə qədər çəki çox olur, belə deyirik ki, daha yaxşıdır. Keyfiyyət deyəndə, misal üçün deyək, bir inək var 50 litr süt verir, bir inək var gündə 5 litr süt verir, bir inək də var ki, gündə 10 litr süt verir. Bu kəmidir. Amma biz həmişə keyfiyyəti kəmiyyətin qabağında heç eləməli deyilik. Ki, çox məhsul versin. Yox, elə vaxtı var keyfiyyətli məhsul bizə lazımdır. O keyfiyyət nədir? Bu sütün yağlılığı, sütün normal qida dəyəri, zulali və s. İndi buranın ölçməsində. Adi bir misalla bu sistemdə baxacaqsınız, bu SOP əsasındadır. SOP nədir? Standard Operation Procedure, standart işləmə qaydaları. Dünyada SOP-lər ingilis dilindədir. Burada da mən eynən ingilis dilində gətmişəm. Çünki bunu Azərbaycan dilində tərcümə eləyəndə sabahlarım digər SOP ələ düşəndə bilməyəcək nədir. Birinci ölçmələrdə compression var, kuantandır, bir də qualitativdir. Kuantan nə deməkdir? Kuantan zərrənin miqdarıdır. Məsələn, deyirik klorofil, 10 miliqram, ən kiçik vahidindən ölçmədir. Və kvalitiv onun olduğu yerdə keyfiyyətidir. Adicə spektrofotometr aparatı bunu ölçür. Refraktometr bunu ölçür. Heç biri yoxumuzdur. Heç biri də yoxumuzdur. Bizim universitetdə buranın ikisi də var, dünyada məsələn, spektrofotometrimiz dünyada 10 spektrofotometrin içində olan spektrofotometrdir taza laboratoriyamızda. Amma fərz eləyək ki, bu yoxumuzdur və necə ölçə bildik? Sadə, primitiv. Bir mililitr su, H2O, nə qədərdir? 1 qram. Əgər biz sütü qoyuruqsa, bu cərək 1 nöqtə, məsəl deyirəm, 0,2 ola. Bu 2 nədir? Bu 2 onun içində olan qatılıqdır, əlavədir. Yəni o quru maddənin miqdarıdır. Bu 0,2. Əgər biz götürək eyni bu işi. Bir inəyin sütün götürək, digər inəyin sütün götürək. Heç cihazımızda yoxdur bunun keyfiyyət dəyərini ölçmək. İkisindən də. Avtomat pipetka, samplerlə nümunə götürürük, 1000 mikrolitr,
1 millilitr. Adı tərəzinin üstünde tökürük. Ağırlıq onun çəkisidir. Əlavəsidir. Quru maddənin miqdarıdır. Buna bir cihaz lazım deyil. Primitiv ölçməyə. Əlbəttə ki, böyük cihazlar böyük damlılar əldə verir. Amma bizə böyük cihaz lazım deyil ki bunu ölçək. Biz primitiv bunu ölçə bilirik. İkincisi. Qayıdıram bu birisinə. İkincisi mühitlə ölçməkdir. Sahədə nə qədər var? Bu sahə seçimində mən demişəm, tələbələrə ki, bir sahədən neçə nümunə götürürük, neçə yerdən və əldə edirik. Onu faktura alıram. Qayıdıram buna. Instrument. Əgər mən bu günlərim kiməsə deyəm, mənə 1 litr daş lazımdır. Yenə bir ayrı analiz istəyirəm gedəm. Deyəm 1 litr daş. Deyirlər, daş litrlə deyil, daş çəki ilə ölçülür. Xeyr, daş litrlə ölçülür. Çəki ilə də ölçülür. Amma mənə onun sıxlığı lazımdır. Onun içindəki material lazımdır. Mənə lazımdır ki, görəm. Mən daşı misal verdim. Kartoşka gəlir. Bizə lazımdır görək ki, onun qida dəyəri nə qədərdir. Ya pomidor və ya digər məhsul, ya hətta heyvan məhsulundan. O nə qədər sıx olsa, qatı olsa, ey belə dəyəri var. Biz iki yolumuz var. Biri budur ki, eyni ölçüdə kub kəsaq, 1 santim 1 santa çəkaq. Hansı ağır olsa onun qatılığı çoxdur, qida dəyəri çoxdur. Adı yenə tərəzidən istifadə edir. Yox, kartoşka adı figurası fərqlidir. Yəni, kəsib götürəmdir. Onu salırıq menzorkiyə, dərəcə salırıq içinə suyla doldururuq, müəyyən nisbətdə. Bilirik ki, onun həcmi nə qədərdir. Həcmi ya kütləsi, həcm ya kütlə, çəkiyə. Bir misal yadıma düşdü. Uşaq idik soruşurdular ki, 1 kilo dəmir ağırdı ya 1 kilo pambıq. Kilo deyəndə ikisi də eynidir. Kilo deyirik. Amma necər desələr, 1 meşo dəmir ağırdı ya 1 meşo pambıq. Nə deyəcək? Deyəcək, 1 meşo dəmir ağırdı. Bu meşo dəmir, bu sıx maddədir. Onun da ölçməsi. Sadə aparatla. Menzurka, su və analiz. Çox analizlərimizi primitiv metodlarla eləməliyik. O, axırda gedib o cihazlara çatmalıyım. Uzunluğu ölçə bilirik. Qatılığı ölçə bildik. Çəkini ölçə bildik. Temperaturandakı termometri ölçür. Burada mən fikir edirəm bir məsələ qalmır. Həm məşədə çəkinin kütləyə nisbəti onun sıxlığını göstərir. Və qayıdaq məhsuldarlığa ki, bu əsas məsələdir. Məhsuldarlıqda bir dənə müəllifə var, o da vaxtıdır, time. Əgər biz qrafa çəksək, bunun ölçülməsi belədir. Deyirik, bir gün, iki gün, üç gün və ya saat və ya dəqiqə fərq eləmir. Biz bunu deyəmərik, bu toyuq çox yumurtur, obisi toyuq az yumurtur. Bu söhbət deyilə bilməz. Niyə? Çünki ola bilə biri 2 gün də 5 dənə yumurt deyibdir, biri 5 gün də 2 dənə yumurt deyib, belə deyək. Və ya tərsinə. Ona görə bu zamanla hesablanmalıdır. Müəyyən zamanda birinci gün, əgər bu 1-dir, məsəl deyirəm bu 2-dir. Ya sütü deyək. Bu 10 litr süt verir, bu 20 litr süt verir. İkinci gün bu verir 15 litr, bu verir 20 litr. Bu yenə 20 litr. Yəni, baxsız, bu 20 litrindən bizə düz xətt gedir. Amma ola bilər, bu digəri getdikcə çoxalır. Yəni, sezondan asılı, vaxtdan asılı, digər şəraitdən asılı çoxalır. Bu stabildir. Bu arta-arta gedir. Və bunun əksi də ola bilər, azala-azala da gedə bilər. Əgər biz istəyiriksa bunu hesablayaq, baxır canlısına ya time-lapse-dən istifadə edirik, dəqiqə-dəqiqə onu izləyirik. Ya 12 saat, 24 saat zamanı ilə və ya təkrar dövriyə ilə bunu hesablırıq ki, bu necə olur? Bu misalı mən çalışıram heyvanda deməyəm, bakteriya misalı vıram, deyəm ki, bakteriya üçün daha məlumusdur bu misalda. O da budur ki, əgər bir bakteriya 2 dənə olursa, bir bakteriya 2 dənə olursa və bu müəyyən zamandan sonra hərəsi 2 dənə olacaq da, 4 dənə olacaq.
Bu müəyyən zaman nə deməkdir? Bakteriya var, Escherichia coli, coli adında 20 dəqiqədir. Bakteriya var, məsələn, Bacillus trengulus 72 saatda. O 72 saatda 72 saata 2 olur. Bu 20 dəqiqədən 20 dəqiqəyə 2 olur. Əgər biz bunu olan materialın, gen materialın, digər məhsulun gətirək daxil eləyək, o bakteriyaya ki, sürətlə çoxalır, məhsuldarlığımızı sürətlə çoxaldırıq. Burada bir məsələ qabağa gəlir. Qayıdıram qabaqçı slaydımıza. Pəs əgər belə məhsuldarlığı artırmaq olur və heyvanlarda devamlılığı ya bu gendə müdaxilə edir, biz deyirik GMO məhsuldur. Bu GMO məhsul deyil. Əgər biz iki canlını çarpazlaşdırırıq, ya suunu mayalandırırıq və yeni bir canlı alırıqsa, bu laboratoriyada da həmin işi görə bilirik. GMO məhsul odur ki, digər canlıdan buna daxil eləyək. Yəni, təbii formadan kənarda. Bu misallarda gedəndə bu zamana bağlı. Məsəl, görürsən, tələbələrdən deyirlər ki, alma deyil, stolun üstündə qoysan, GMO deyil, aylarla xarab olmur. O birisində tez xarab olur. Bu GMO da ona görə xarab olmur. Bizim dədə-baba almamız tez xarab olur. O sağlam deyil, bu sağlam deyil. Belə bir zat deyil. Bu saxlama metodları dəyişilib. Orada da bakteriya var. Siz həmin almanın üstünü qopardın, ondan sonra qoyun stolun üstünə, görün tez xarab olacaq ya yox. Üstünü qoparsınız, tez xarab olacaq. Niyə bunun üstündə bir parafin salıb? Bir zaman onu saxlayanda kağız arasında qoydular, sonra salafan arasında qoydular, ondan sonra gətirib müxtəlif metodlarla saxlayırdılar. Bugün həmin almağa basırlar yağının içinə, parafin yağının, çıxardılar, o da insafına qalıb. Qida parafin olar ya sənaye parafini, o mən o məsələyə qarışmaq istəmirəm. Basırlar, çıxardılar, onun içində hava getmirsə, oksidləşmə getmir. Canlı onun içində çoxalanmır. Bakteriya o vaxt çoxalacaq ki, orada hava ola. Hava olmadı, izole şəraitdə qaldı, o xarab olmayacaq, aylar heç illərlə qala bilər, əgər mühit münasib ola. Amma bunun buna aidatı yoxdur, yəni bu məsələyə GMO. Əgər biz bu genin harasınsa dəyişiruq, keyfiyyəti artırırıq, onun hesablaması tamamilə fərqlidir. O hesablama nəyin əsasında gedir? Birinci zamanın əsasında, sürətindən artır. Eyni zamanda gələcək zamandan sonra bu kuantan hesablamağı da aparaq. Yəni bu ikisi bir-birinə qarışıq gedə. Yəni eyni zamanda biz bunu hesablırıq və eyni vaxtda bunu da hesablamalıyıq. Niyə ola bilər? Çox süt verə, yarısından çoxu su ola. O elə bir qabaqcan vedrə ilə su tökürdülər, indi nəyə su içidirlər? O daha şey verir, yəni belə bir anlayışa çatır. Yəni ikisi də eyni məsələ getməlidir. Və ondan əlavə bizim bu hesablamalarda bir zada da diqqət eləməliyik ki, adi halda biz hesablamalarımızda neçə müəllifəni bir yerdə, neçə hesablamanı bir yerdə apara bilmərik. Məsəl, biz gələk deyək ki, adi halda dedim, genetik dəyişkənliklərdə demədim. Adi halda biz gələk deyək ki, yemi bir belə veririk, bir belə məhsul götürürük. Yaxşı, otağı da istilədək görək məhsul azalacaq ya yox. Siz nə biləcəksiniz ki, bu yemin artımından məhsul azalır, çoxalır, ya otağın temperaturasında məhsul azalır, çoxalır. Yəni, biri gələk sabit ola, birini ölçək. İki məsələ bir yerdə ölçülməməlidir. Həməşəki kimi dərsə aid imtihan sualları. Bu 15 dərsdə, bu da 10 şəfaqə suallarımızdan 10-udur. İnsan biometriyasını izah edin, heyvan biometriyasını izah edin, insan və heyvan biometriyasının fərqini izah edin, insan cəmiyyət və fərdi biometriyasının fərqlərini izah edin, genetik biometriyası nədir, insan fərdi biometriyası bir misalla izah edin, məhsul əsaslı biometriyanı misalla izah edin, keyfiyyət və kəmiyyət biometriyası misalla izah edin, biometriyada məhsulun hesablaması necə əsaslanır? Biometriyada inkişaf necə hesablanır? Diqqətinizə görə minnətdaram. Bu dərslərin devamını mənim şəxsi saytımdan da götürə bilərsiniz. şayan.psc24.com Əgər sual olsa, kommentlərdə sual vardırsa, soruşa bilərsiniz. Çox sağ olun.